Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Şolar nə idi o da bax eləyən? Babaş. Ümid edirəm məndə məni. Məndə buralarda bir dənə yapışdırım hər yerə lampışkalardan. Onları yapışdırırsan qurmaq olmur axı bə. Niyə qurmaq olmur ki? Oldu, ola. Tapmırıq axı. Aa, tapdı. Mən öz kuxnamı düzəltdim burada. Üçüncü günə keçdi, yələ bir dənə şey tapa düzəldənmədi ya ev. Nətər survivalçılarıq ya biz? Sato buna bax, əsli Zephorus. Söndürün. Ək qoy olsun zordu. Səhər açıldı al neysə. Nə baxsa? Şıx yazmır, bir şey yazmır. Sən də şeylər kimi. Qutaracaq şeylərdə. Qutarmır onun üstü. Əvi sən? Nə bilim, yoxdur axı, üstündə heç bir timer yoxdur. Customize eləmək olur, buna bax. Nəyi? Ağ ışıq, qırmızı ışıq, ağ ışıq, qırmızı ışıq. Məzələnmə, diskoteka deyək. Diskoteka, disko. Ağ ışıq da eləmək olur. Ağ qırmızı elə, qırmızı elə, qırmızı elə. Hamsın qırmızı elə. Disko. Ağ, ağaq buraya eylənirəm. Ən qırma. Nəsə uşaqlar, mənə uğurlar diləyin, mən gedim. Hörüm, sənin yanına gözlə, mən də gəlin baxım. Mən şey eləyirəm. Hala gəlin, üçümüz də gidəyin. Ora gedib şey yığacam. Tor. Gəlim yığaq. Tordan su problemimizi həll eləyə bilərik. Gedək, gedək, mən də gəlin. Eyva, elə burada yaxınlıqda bir dən tor gördüm. Mən də gördüm, postu orada bir şey gördüm. Uşaqlar, aşağıda işıqlı böcəklər var, onlara hücum eləyək. Eləyək. Məncə postu aşağı zəhərlidir. Maska tapmaq lazımdır, hə? Böcəkdən düzəldə bilirsin. Bu nədir? Bu elə böcək deyil, artıq. Allah, gəldi şey. Mən bunlarla dalaşmaq istəyirəm. Haa, gəldi, bura çıxdı. Məzələn, bax onu. Buna bax. Ağız da part birəyə bunlar. Çıxmışdı bura. Oyda çox böyüdü, bunlar boş ver. Gənələr gəldi, ayda. Paz oldular da. Allah! Cındır. Aa, qırmızı şey bu verirmiş. Mənə konkret bunlardan lazım idi o. Mən get da piti. Qalar mənə bax. Ayda gənələrin məkanına girdim çəşib. Burada əslində birimiz bunun başını qatıb öldürə bilərik onu. Ayda, uşaqlar. Çox, çox, çox bərbat yerə girdim. Mənə zəhərli qaz atdı və öldüm. Allah rəhmət eləsin. Kömək eləyin mənə. Gən qaldırın mənə. Sən deyildin deyən cəsarət falan zırt pırt. Hə? Cəsarətdə oğlan getdi, öldü də, indi nə qayraq. Ərk elədim, öldüm. Qaldırmayasınız indi mənə. Qaçın. Mənə qaldırın, qaçın. Qaçın. Arxaya baxmayın, qaçın. Arxaya baxmayın, qaçın. Gördüm, gördüm, gördüm. Bəsdir, həcanlama. Əsəbləşmə. Zorradıq, eyvallah. Diyanəm, mənim gözüm o yekədə qaldı, onu nətər öldürək. Yoxdur, öyrək bir şey yoxdur. Görmək istəyəm. Uy, bilə, ay, parlaqın gözü buradadır, baxın, gözü buradadır. Gözlə ox vururum, gözlə. Diyanə, siz orada kimdən dalaşırsınız, mən burada birini də gətirirəm. Parlaq böcəklə. Biri də, babaşın arxasında. Allah, hardan, kim vurdu məni? Babaş. Yox, şey vurdu, gənə. Allah, gənə öldürdü məni. Dalaşanlarıma bax sən canı. Bozduq. Şaxsan o... Kimdən mənə ox var, harbadır, kimin başını çırdı? Uşaqlar, arxanıza baxın bir dənə. Uşaqlar, arxanıza baxın. Qaç, qaç! Allah, o s***, qaç! Ay, ura! Davay, aparın bazaya, bazada döyək. Ay, mənim arxam gəlir. Ə, zordur, gəl bazada tapaq öldürə, əbtana gəl. Öldüm, axı, öldüm, gəlin, xilas edin mən. Gəldi, ə, gəldi. Gəldi, gəldi, bazada gəldi, onsuz da buradadır. Əv, sök. Ayda, kuxnama s*** gəldi. Uyda, bu nə? Abi, bunu ancaq oxla, ey, bunun başqa yolu yox, daşla oxla. Ə, çox s***, uy, bulə, bazada. Qayıtdı, getdi. Bu, çox uzağa getdi. Əbta buradadır. Nizə atın, nizə atın. Aa, mən yenə öldüm. Ah, öldüm, hə?
pis olsun bu. Sən öl. Öldü la. Yox, çıxdı getdi, gəldi hamımızı ağlatdı, çıxdı getdi. Haradadır gedək arxasına? Getdi dayı, o canı da olacaq biz gedən tapana qədər. Deyəsən adadır, hə? Mənim sokam haradadır, hə, deyə burda. Bu tərəfə harasa getdi? Ay, çox pis qoydu, ye. Bir dənə qoydu, mən ucu o məsələ. Canın yarısını apardıq ama kişi kimi. Mən o qırmızı böcəyi öldürmək istəyirəm, o biraz... Ben de karşı öldürmek istedim. Ben başka şey için gitmiştim. Xiyar başımı karıştırdı. Ben hörümçey toru öldürdüm. Pip a creature. Ne? Creature. Bu ne demektir? Pip nedir? Valla biz niye danışan bunu? Sen öl. Pip. Pip nedir? Pip. Şey da, when the pips in the crib, ma drop it like it's hot. Bildim, burası da pis. Hadi pip tane dala. Heyvan gözünü necə pip edirsən? Yəqin şey deyir, şey de, x'i bas, x'i. Ha. Hansı heyvan onunla bax. Hayda. Ağlıma neler geldi mən. Sən ağlına ne gelmiştin? Red worker art. Aa, xiyar. Zəif yerlərini göstərir pip eləməklə. Buralar... Allah, sarı cücü var burada. Cücü. Tez gəlin yanıma cücü. Çox pis cücüdür. Nə cücü hala? Bombarderdi, özü də bombarderdi. Uşaqlar, onu. Maraqlı tema deyim sizə. Pip elədikcə heyvanları... Şeydi, onları zəif yerlərini zəli göstərir o oyunun şeyində, yaddaşında. Elədim, axır ki elədim. Bunu öldürürük. Allah, bombard partlayacaq orada. Oy, da nə var da? Nizə ataq ona. Ata bilsən at, brad. Mən canımın yarısını apardı. Mən vallaha bilmək edirəm. Dədəm oxşurdur cücü. Oy, brad, cumuruq yoxsa yox? Brat, o sənə cumacaq, ey maksimum. Mənə bir dənə tüpürdü, sənə uğraşdı. Mən hörümçəklə burada boğuşmağa çalışıram, gözləyin. Ayko, hörümçək boş verir, bu daha hörümçəkdən daha təhlükəli. Burada böbəcəyin öylə ölüsü var. Hansını? Bu incəmiz bombardmanın. Oy, balim, buralar radiasiyadır. Sən? Maskadan düzətmək lazım diyə. Götürə bilir, maskaya sonra qara böcək lazımdır, qara böcək. Götürdün ha şeyi? Götürdüm. Partını götürdün. Götürdüm. Gedə analiz eləyək, yoxsa qardaşı öldürək? Gedə analiz eləyək. Qaz mask burada düzəltmək olur. Qınat fuz lazımdır. Bir de stinky bug part. O yekə var idi. Gəldi, o***dı, getdi. Bütün batırdı bazanı. O heç bir şey. Onu öldürməliyik. Onu öldürməliyik. Yoxsa xeyri yoxdur. Onu da öldürmək üçün o maskadan lazımdır. Yox, nə? Çıxaca giririk. Sən öl. Deməli, birini heyvan kimi əziyyət çəkib öldürməliyik. Ən az. Yemək şeyini hara qoymuşsan? Burada, yanımda. Bura kuxunadır. Bax, mən durduğum yerə bax, bura kuxunadır. Görsən, su burada, yemək burada. Sən öl burada, yox idi bunlar. Sən öl buradaydı bunlar. Təzə gətirmişəm nisbətən. Baxır da, baxır sən nəyə görə yox deyildi deyirsən. Burada deyildi yəni. Yam. Qəşək yedim ha, canva dəyəsim. Ləzzətlədim. Bu nədir? Sən get desə, mən götürüm. Nəsə qəribə bir şey tapdım. Larva. Larva nə, dala? Larva şeydir, dala. Bu nə iyrəncdə? Qaç. Asid gland kim istəyirdi? Bayaq asid gland axtarırdı. Mən edim deyəsən, prosedur suyun ancaq istəyirəm, yoxsa öləcəm. Qaç. Bu niyə düşmür axı? Bu niyə belə əclaflıq qaç eləyir? 70 saniyə düşməsəm, söldürəm. Bunlar yaman canlı şeydir ha. Sizə iki dənə yaxşı, sizə iki dənə xəbərim var. Biri yaxşı, biri pis. Yenədir.
Stolun şey polun reseptini tapdım. Pis xəbərdəki hörümçə göt. Yox, pis xəbər odur ki, yadınızda da ağacın içində robot var idi. Hə, ora gəlməli. O resepti o bizə öyrədir. Ay zibil. Ha. Düzdür. Zibil. Option bir evi düzəldə bilmədən öldük, batdıq. Gözləyim biraz. Arada akşam robotu deməyin şey olmadı. Spoiler olmadı. Hə, əslində çox böyük bir şey deyil. Çilər amma ama ya. Ey robot da brat. Gəlin yataq, gedək robot açaq. Robot bizə tikinti Edi. Üçün təzə reseptlər verəcək. Gedək, orada şeylər də bizim üzümüzə girər. Gözləyin ama indi yox. Menyu yaşıl olanda yataq ki səhər açılsın. İndi yatsaq gecə duracağıq. Böyük sandığı necə açmısan hə? Nə şəkil? O mənim sandığımdır, mənim sandığım məşin olmasın. Artıq mən də gəbrəsə qoyurdum içinə onu. Fiberləri qoydum. Ha? Anda fiber falan qoydum. Şey eləmə deyəm, mən burada reseptlərin əşyalarını qoyuram ki, unutmayım sonra hansı resept nədir. Ə, fiber qoydum da götürərsən ha. Gnotfus. Ayda garden şey düzəltmək lazımdır. Ə, yatırsız gözüm göz görmür. Mənə gnot. Düzdür, indi yatmaq olar. İndi yatmaq olar. Gnotfus. Yatın, saç süp gəlirəm. A, qırmızı böcək. Gəlin onu öldürək. Gəlin bunu öldürək. Mən bunun yanında sanki. Sio, sənin arxandayam. Ay sənin ananı. Davay. Birimiz arxasından, birimiz qabağından. Oho, canım hamısı getdi. Sən nə qardın məni? O bir udar öldürür ha, uzaq durun. Səsə bax. Ləzzət edir, donadı ləzzət edir. Hayda, bir udara öldüm. Köməkli, babaş qaldır onu. Babaş qaldırma. Arxadan qaldır məni. Hədi qorxma. Arxadan qaldırız ha. Bəs. Yoruldum. Oğraş yoruldum. Hayda, səzdən öldüm. Davay, mən başını qatıram, get qaldır onu. Davay, dəmə. Ay, mən niyə tez yoruluram? Kimsə qaldırsın da da məni. Hə, sizə başa düşdüm, bu... Məndəki ağır silahdır, bayaqdan döşürəm ona görə. Buna bax, nə qədər can aparıram. Davay. Suyum azdı deyən, yəni, yutam doğrulamıram. Ay son qılcanı var idi. Qaldırın məni. Başı mənim. Hə, hamısı sənin. Sən başı elə ver. Gözü game investigate eləyim, qoyaram sənə. Keymiş qafa. Başı mənim. Nə düzədərsən? Kimə su lazımdır? Ha. Day geçti. İçtiler, elə də dedin ki. Abi mən niyə çıxamıram burdan? Ayaqqabı. Aha, bu çox ləng silahdır. Ev aparsan. Baş bir dənə çıxdı elə ondan. Məntiqli deyil. Brat, kiçilmişik. Böcəklərin arasında yaşayırıq. Ha, əslində bir şey deyim, 3 dənə çıxdı. Ola bilməz. Baş ola bilməz. Sənin 3 dənə çıxdı. Baş? Ha. Hərəmizə bir dənə yəni. Burad, biz insan ola 2 baş zarafatını eləyirik. Bunlar bir başa 3 baş eləyir. Distrakt olmadan düz gedirik. Bir dənə yemək yiyin. Bir qismat çörək yiyin. Ha, bir qismat çörək yiyin. Ölmüş hörümçəyi də görsək, dəymirik. Gizləndim. Ha, hörümçək? Ha. Uşaqlara bax, heç vecizlərinə deyilir. Gizlənmişəm. Deyir, böyük hörümçəkdir, deyir o. Gizlənmişəm. Mən niyə hörümçəyi soruyorum? Gizlənməmişəm.
Gizlenmemişim. Gizlenmemişim. Tor tuttu beni. Tor tuttu beni. Tora tuttu beni. Zorladı. Uca kaka hazırsan sen. Sen yemeğe zat lazımdı. Burad yakındayım. No çıxarttığın seslerden sonra gelmek istemiyorum. Çök gitti. İnanak Burad. İnanmayın. Hala ki buradadır. Görürüm öyle uzak. Gedən də deyəcəm. Burad onun ah gedir oradan. Mən görürəm. Yox, gedir, gedir. Mən səni görürəm buradan. Gedir. Hə, toru burdadır. Yox, niyə getdi? Aha, nat getdi. Ana, gedib hə, yox, gəldi vaxtdə. Amma üstdən test fırlanıb klas eləyə bilərsiniz. Burad. Keçdi. Burad. Toru necə götürürdü? Burad, mənə bu balaca dünyada böyük hədiyyə versən belə gedəsiz deyirəm bu yanına. Bundan hey, ancaq qırışmaq. Gelme. Sonra necə götürdük? Nə tar toru? Uy bula, uy bula, uy bula. Uy bula. Be careful. Mən hörümçəkdən necə irgənirəm. Ay heç baxamıram üzünə. Ay. Gözlərimi bağla gedəcək. Gözlərimi bağla. Gözlərimi bağla necə döyüşüm bəs? Gezəcəyə. Ben görmürəm suda mənim. Ay şey, araxnofobiya filtri qoşanda da bunu tapmaq olmur. Gəlir öldürür. Ay cəhənnəmə yə belə mən döyüşənmirəm. Heç olmasa ayaq üstü şeydi, nəsə vura bilər. Özü onun şeydi, azaltmaq olur, dərəcəsi var. Bax mən girirəm robotun yanına. Harda gözlədin? Ayda düz deyə robotun yanına gedirdik, getdik. Oy belə. Biz nəyə çıxırıq, nəyə gedirik, nə eləyirik axırda da yəni. Mən hörümçəkdən də aldım beşlərimi. Çox tez distrakt oluruz. Ay, qorxdum. Yəni burada dalaşacağıq. Son robotu döyəndən sonra mağlanır, ha? Hə. Hə, buralarda deyildi o robot. Mənim yanımda burada döyüşürdü ya. Hə, da gözlə burada gəlir. Aa, yox, bildim, bildim. Burada. Bağlan, bağlan. Aa, buna bak. Sap. Şkafda. Daha gelmişken yığıram da burası öz evimiz kimi. Biometrik analiz edirəm, eləmir axı. Ev yetim. Gözdə kaldırıram yerdeki robotu. Kaldırma da kaldırma. Bir sence üzülürüz. Yo yo, bu bizim dostu. Babaş. Bu değil de vasarlaşan be. Yo, bu yaxşıdır. Deyəsən, yoxsa buydu. Yox, olmur. Yox, yox, bu bizim yaxşıdır. Hə, məncə elə budur, dəli olacaq. Niyə çat eləyəmirəm? Beyni yanır. Buna nəsə kart soxurduq, biz? Belə Türkün məsəli. 500, oha. Buna bax, polkalarda yemək var, niyə götürmürsünüz? Aynen, yerdə bilim. Kaset olmalıdır ona görə. Mən kaset axtarıram. Kaset maset soxurduq ona biz. Hə, akses verməyib bizə onu deyir. Sınırdır ya ola. Bəlkə sən basmalısan, gəl bax gör. Yox, deyil. Tepim. Gözdə, yox, mən nitə deyil. Enerjisiz deyil. A, nəsə analiz eləmək üçün şey. A, tapdım deyəsən, bura gəlin uşaqlar. Bu, bu robot. Hala eyni yerdir, mal. Hə? Ne? O da get danışmalısan. Hə, indi danışdıq, hə. Vazlıq, sən eləməliymişsən. Yox, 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 vaxt keçməliydi. Vay am I. Vay, çox tez gedir, oxuyamıram. Ay, boş verin, neyiz? Əndir, ay, oradan düşmə, oradan düşmə. Sən oradan düşmə. Aha, memory chip tapmalıyıq. Deyirəm də nəsə soxurduq buna. Ay, demək ki, o şişədən aşağıda deyir. Yox, aşağıda deyil. Ne nəsə həbdi tapdıq. Biometrik skaner deyir, aha. Fıs. Psycho bura gəl. Narana. Aptana buranı açdım. Amount health nədir? Sign shop. Ha, modul şey eləyə bilirik. Oha. Şey vermək lazımdır, bozduğu. Multistory basis. Ha, baba. Şey, şey aldım. Pol aldım. Pol reseptini. AD geldi, ha.
nice, nice. Deyirəm axı var idi. Torch upgrade, meat shield. Su aldım. Burada suyu aradan tapacaq. Suyu mənlikdir də. Bu sən neydi lan? Aha. Clover roof. Daha buna baxın, burada şey var, gücləndirilmiş divarlar falan, ama onları heç birini aça bilmirik çünkü xal çatmır. Ha, təzə yer açdım deyəsən, ha, yoxsa yox, gəldiyimiz yerim heç nə. Əlavə missiyalar götürdüm bizə. Ayda şey götürməm sən, açmam sən. Cibi, nə? Digə. Su üçün şeyi açmamışıq, ha, örümçək zadına. Mən nə ayırım, brat? Mənim problemdir. Всё, nə deyir? Complete trail maker, ha. Ha, çoxlu questlərimiz var. Craft slime ball torch. Complete trail maker. Red anthill. O bir level qıvracam, Rob budur, əsəbləşdim. Ha, qapını açıram uşaqlar. Aş. Bunlar sən eləyə bilirsən, da bayaqdan deyirəm. Yox, yox, babaş da bayaq açmışdı. Yox, qapı şey koddan sonra mı oldu yəqin ki, əlimizi şey deyəndən sonra düşük. Amma mənim əlim niyə belə oldu axı? Burad, burada şey var, diş var. Dişi qırmaq üçün ikinci səviyyə şey lazımdır. Nəsə nadir tapılan əşyadır bu. Niye girdi bura? Neye geldi? Ne kokusu? Bu nedir? Daşlar var ama daşlar xarab. Kimdi? Neçidi? Ha dayı, saat neçidi? Saykonya Yaponca öğrendim. Zarfası animeye subtitlesiz bakmak için yoksa oraya gitme falan? Yok, sırf onun için. Anime, ha, okey. Ama bir şey deyim ha. O evre bir ara bütün diplerde yaranır ama sonra görürsen ki çok çetindir, boş verirsen. Ya mən sən nəyə kulluğunu yaşamaq istəyirəm? Nə? Yaponca bir söz görəndə onu oxuya bilməyin. Məsəl üçün, rusca oxuya bilən prosta heç də başa düşmürəm. Onun kulluğunu orada okay. Yaşamaq istəyirəm. Okey, okey. Amma şeylər çox çatındır axı, heroqlifləri. Üç dənə üç dənə ayrıdır. Problem onlardır ki, üç dənə ayrıdır. Bir dənə olsa deyərsən nəsə. Mən şey bilirəm, kanji əlifbasında, daha doğrusu heroqlifində bir dənə şeydir, A hərfini oxşardı, option. Bir dənə heroqlif şey mənası verir, qadın. Üç dənəsi dalba-dal olanda səsküy mənasına gəlir. Ondan daha zor bir şey var. Bir dənə heroqlif ağacdır, üç dənəsi bir yerdə meşə olur. Meşə olur, ha. Sizə də vızqırtaq burada deyirik. Daha mən də birini bilirəm. Bir dənə emoji var, pox, üç dənəsi olanda mag. Neyse, özü yoxdur. Abi biz aşağı düşməliyik, ne deyəsən? Hayır, boş ver, aşağı gedə evi. Məndə bu tərəfdə... Hara? Evə gedirik. Burada laboratoriyada aşağı düşməliyik. Ay ki, evi tikməliyik, düz deyir, evi tikməliyik, gəl. Ha, evi tikəyə soram gələr yürədə. Daha güclü əşyalar. Aa, bu arada uşaqlar glider istifadə eləmək üçün. Ayda, bu nədir ala? Ne var orada? Örümçək. Wolf spider, wolf spider. Adı wolf spider'dı. Canavar hörümçəyi. Bunun zayıf yeri nədir gözlə? Bunun zayıf yeri nədir? Aa, bu bıçağa qarşı şeydir, həssasdır. Necə görürsən? Dınla. Biraz da get qabağa, biraz da get. Biraz da get. Yesinlər, hə, məni? Aha. Bu uşaq nə uşaqlar, qorxaq, mən nə olan kimi qarışqaların yanına gedirəm, talpadılar çünki və bilirəm ki, başqa həşərat onlara hücum eləyəndə, onlar da ona hücum eləyir, ona görə. Qarışqalara tren eləyə öyrədək. Ayda, məndə drink oradaydı. Yo, prosta bəlgəsərlərə çox baxmışam, görmüşəm 50 dənə qarışqa bir hörümsəyinə tər öldürür. Ha, o kolonya qarışqalarda onlar. Bu da koloniyadır da, brad. Razin qarışqalarda onlar. Kuruqa salır, təhlir çırpır. Kuruqa salırlar onlar. Aliydi bak, bayaq ki.
Heç ne eləmədən gəndi alınca. Su içməyə, bro. Yox, içmə, öl. Suyu zəiflər içir. Əsl kişilər su içmir. Alfa, bir alfa. Bir alfa. Biraz jivoy ol. Aaa, yox, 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 yox. Qaç, qaç, qaç. Gəl evimizdə gətirək, dalaşdıraq onu, dalaşaq onu. Yaxşı. Hada yox, hə, zarafat edirəm. Kim gəlir, kim gəlir, nə gəlir? Qonaq gəlir, alay verir. Hörümçək gətirəcəm evə. Evi yığışdırmamışam, gətirəm. Brat, o yığışdıracaq. Bizi də yığışdıracaq, evi də yığışdıracaq. Bizi evdən yığışdıracaq. Özün görmür, hörümçək yıldaydı, bak, dalaşacaq. Dalaşmadılar, hə. Evimizin yerini dəyişəcək. Hə, mehribandılar onlar, niyə dalaşsınlar? 100% Ladybug onu... Örəm, Ladybug'ın beyninə minsəm. Hörümçək mənə hücum eləyəndə Ladybug'a hücum eləyər çaşıb. Uy be, hörüm... Gözdə ki, Ladybug'la hörümçəyi dalaşdırmaq çabaları. Oh! Aaa, hörümçək mənə gördü. Aa, Ladybug'la hörümçəyi dalaşdırıram. Burad, nətər dalaşdırsan ki, babaşdı burada dalaşam. Sən ökə bax. Bir-birinə dalaşdırıram. Çox möhtəşəmdir. Burad, sən dalaşdır, mən hörümçəyin mağarasına girib science götürdüm. Aaa, yox, hörümçə gəldi. Çox möhtəşəmdir, bunlar bir-birindən dalaşırlar. Gəlim kim udacaq? Babaş! Gözlü görəm. Babaş! Necə də deyilsiniz? Windows babaş! Ayda! Nəyilə çəkildi? Hörümçəyə torat salım mən hörümçəy. Oxum yoxdur. İnşallah Ladybug deyəsən udur. Desən öl. Və şey, ekranı rekord eləyirəm. Qəşək. Hörümçəy də bozduq bir şeymiş. Ayda, Ladybug öldü. Götür, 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 başını götür gəl. Nə götür, hörümçəy üstümə cümr indi. Ay, qələt eləyir, götür. Qaç, qaç. Hadi görəm, hörümçəylə qarşıqlığa dalaşdıra bilərəm. Bu da dənə yaparır da, kim kimdən döyüşək. Qladiator şeylər, deyə elə bil, yarışlarındadır. Sardasız. Evdə. Mən Saikon yana gedirəm. Gəlmə. Niyə? Gəlmə. Niyə? O hörümçələrin yanına gedir, qladiator döyüşləri eləmək istəyir. Sən niyə gedirsən? Ləçəklərə görə. Ləçəkləri götürmüşəm, gəlləm, boş ver. Burad, hörümçə yücə gəlir. Burada hörümçək var. Gəlin, buranın altını döşüyün. Burada hörümçək var. Mənim də sulkam hörümçəyin yanındadır. Gözəl. Ay, gəlin. Gəlin, evi qurmaq. Hörümçə üstümə gəlsə, nə inəyəcəm? Hörümçə üstümə gəlsə, suyu... Burad, burada kamar var, kamarla dalaşaq gəl. Mığmığa. Hörümçə üstümə gəlsə, şeydir... Yat olmalacaq, çünki hörümçəyler suyu üzə bilmir. Bir dən başqa bir böcək tap, döyüşdür. Arılar var, burada bəlkə arılarla döyüşdürüm. Uçan, qaçanla, nə? Ola hörümçəy torları var burada. Və hiss edirəm ki, bir dənə də hörümçəy var. Ha, bu evə yaxın deyə hörümçəylər. Arılardan ehmalcıq aşaraq gedirik, sumkamızı götürürük və üstünə qoyacaq. Psycho, buradayam, bura bax. Harada görmürəm sən. Kamarlar var burada, uğraşdı. Kamarları boş ver, hə. Gördüm mən də bayaq. Qırmızıdırlar, qan iç. Aa, burada stansiya var, gəl bura, gəl bura, gəl bura, gəl bura. Görürəm, görmüşəm, görmüşəm. Mən prosto buradan evi getməyə çalışıram, burada da hörümçəy var. Ay, hörümçək torunu bəs... Biri də qabağıma gəlir, Çinə bəhməz. Brat, balacasın canı nə boydadı elə? Ə, hörümçək torunu nə ilə yığırdınız? Da, döyürsən. Nə ilə istəyirsən? Vurursan prosto. Vur üstünə. Sən öl, yırtdım aranı, evə qaçıram mən. Mən heç bir qüvvə dalı qaytaranmaz. Diyan, ey, balaca hörümçək idi, vurdum canını, gördüm ki, şeydi. Qırmızı böcəyin canı qədərdi. Hə. Mini boss deyə uğraş. Oh! Cındır şey, həşərat. Gəl bura. Oh! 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 Əlasan. Larva spike çıxdı içindən, zor bir şeydir. Hələ bilmirəm nədir. Asid qlandı, ay sal, bax bu. Bu lazımlı şeydir nəyəsə. Deyəsən, kokteyl düzətmək olur ondan. Kokteyli boş ver, şey, birinci kantin düzətmək lazımdır.
Atdıq da bu. Gəşək, nice. Prosto bur biraz hündür eləməli deyildi. Yəni elə bil ki yerdən olub. Evə heç bir fərqi yoxdur. Yəni burada yemək var çox. Narahat olma. Biraz bu tərəfi göydədir amma nəsə. Buna nə deyir? Hə, 4 dənə şey başlayaq da kəsməyə. Prosto bu yağ paxları evə yaxın kəsirik. Sonra şef falan tapmamırıq ha. Hə, ondan olmayacaq. Narahat olma. Bundan nə olur? Yox, ondan deyil. Göbələk isə burada. Bura göbələk supu deyil, göbələk əzməsidir. Burası göbələk. Bu arada bilirsiniz, qarışqalar şeylərə hücum eləyib yiyə bilər. Kəri şey düzəldəsən. Adı nə idi? Nələrə? Bizim əşyalara falan, onları çöldə qoymamalıydıq. İçində yemək olanda hə, içində yemək olanda hə. Hə, sandıqlarımız. A, yumru qoymamalısan. Sandığa girə bilmirlər. Yo, yo, tam əksinə, sandığa girə bilmirlər. Yumruya hə. Sandıq orada konkret yazıb ki, not secure-dür. Uşaqlar nəsə gəlir bizim evə tərəf. Nədir o elə? Başın qatdı onun. Uşaqlar bir də şey eləyəndə, ağacı eləyəndə, bu otları kəsəndə dibini kəsməyin. Su tezdən böyüyür olar. Aa, iylənən böcək. Bayaq bizi öldürə bilmədiyimiz. Nə oldu? Öldürdün? Odur, yox. Ha, gəlməz. Gəlməz. Gəlməzsin. Öldürəyək edək. Evi tikək sonra. Neyse, gözləyim, mən burada bir iki dənə də şey qoyum. Əs! Ay, bəli! O, burada hə? O, səsi gəldi, hə? Çox riski çıxdı, hə? Pəncərə zat da qoy da, amıq. Orada lazım deyil, üstə qoyacağım pəncərə, hündür eləyəcəm gibi. O xatardır. Olsun da birinci mərtəbədə pəncərə qoysan nə olar ki? Bir dənə olsun da düzdür. Baxaq görə gələn düşmələr. Yox, tamam, gözlə onda. O divarda eləmədi, oradan yuxarı qalxarıq. Evə işıq gəlsin, tez bir adım. Nəsə, sənlikdir. Bizim mərtəbə, hə. Gəlin yaxşı yatağım. Babaş, silahları gücləndirməyə yer düzətmişəm. Bunu bəyəndim, amma gəlin yatağını soram, göz görmür. Qırlar. Burad, buradan dəqiq keçə biləcəyik. Baş deyir. Hə-hə. Amma istəsəz daha da hündür eləmək olar. Məncə daha hündür eləyək. Burad, o s**k gəldi. O çox yaxındır, onu bir dənə şeyləmək lazımdır. Onu biz gətirdik də öldürməliyik. Gidək öldürək. Öldürə bilər əslində, yəni çətin deyil. Evə yaxın gətirməyə, evi dağıdacaq çünki. Dağıda bilir ki. Haa. Haradadır. Bəs dağıda bilirsə. Haradadır. Biz evi nə tikdik? Buralardaydı. Biz evi tikdik, amma gücləndirə bilirik də. 2500 xal verib, orada gücləndirilmiş divarlar zədadlıq. Bu buralardaydı, bu xiyar. Bayaq niyə almadıq? Sana tapdım xiyarı. Gözdüm, mağaraya gətirirəm. Qəşək, o s**da öldürdü məni. Öldüm, ala, öldüm. Bunun canı nətər dolur.